Azərbaycan 2025-ci ilə qədər qeyri neft məhsullarının ixracının illik dəyərini 5 milyard dollara çatdırmaqı planlaşdırır. Bunu Azərbaycanda ixracın və investisiyaların təşviqi agentliyinin rəhbəri Yusuf Abdullayev kobların gücləndirilməsi, iqtisadi diversifikasiya və yaşıl inkişaf mövzusunda keçirilən Insmen-in 18-ci illik toplançasında bildirdi. Qeyri neft ixracı üçün 15 hədəf bazarımız var. Biz beynəlxalq sərgi və yarmarkalarda iştirak edirik. Vahid ölkə sistemi ilə təmsil olunuruq və yerli istehsalayət qeyri neft məhsullarını Made in Azerbaijan brendi ilə təqdim edirik. Milli ixrac strategiyamızın əsas hədəfləri yeni ixracın təşviqi, mədəniyyətin yaradılması və yerli məhsulların daha geniş coğrafi məkanlara ixracıdır. Biz ixrac maliyyə alətlərinin dəstəklənməsini də nəzərdə tuturuq. Bu strategiyanı uğurla icra etsək gələcəkdə Azərbaycanda Exim Bankın yaradılmasını da düşünə bilərik. Azpromo rəhbəri həmçinin vurğuladı ki, gələn ilin 2-ci rübində Azərbaycanda ilk köpüklü şərabların buraxılması planlaşdırılır.